Salam dəyərli müəllimlər. Bugünkü dərsimiz olacaq əkstiqamətli hərəkət. 85-ci məsələdən yazmağa başlayaq. Yadımıza saxlamaq lazımdır ki, əkstiqamətli hərəkətdə eyni istiqamətləri çək kimi sürətlər məsafəni tapanda sürətləri toplayıb zamanına vururuq. Yəni S = V1 + V2 * (t). Amma mən həmişə kimi şəkillərlə izah edəcəyəm sizə. Sürətləri 40 metr/saat və 50 kilometr/saat olan iki maşın əks istiqamətdə eyni anda eyni yerdən hərəkətə başladı. Deməli, burdan hərəkətə başlayıblar eynində. Birinin sürəti 40 metr/saat, digərinin sürəti 50 kilometr/saat. 4 saatda hər ikisi yolda olubdu. A və B məntəqləri arasında məsafə, ümumi məsafəni istəyir. 44-ə vururam 160, 50-ni 4-ə vururam 200. Ümumi məsafə istəyirsə 160-la da, da 200-ü toplayaram elə 360. Və ya müəllimlər sürətləri toplayaram 50+40 90, 90-ı da 4-ə vuraram 360. Cavab B bəndidir. İkinciyə keçəcəyəm. 86. A nöqtəsindən sürəti 80 km/saat olan mətasikləyici və sürəti 25 m/s saniyə olan avtomobil eyni anda hərəkətə başladılar. 3 saat sonra biri kəndə, digəri şəhərə çatdı. Kənd və şəhər arasında məsafəni tap. Deməli bu məsafə bu məsələdə müəllimlər baxıram ki, birinin sürəti 80 km/saatdır, digərinin sürəti metr/saniyədir. Mən birinə 80 km/saat, digərinə metr/saniyə yaza bilmərəm. Bu metr/saniyəni də çevirək saata. Necə? Deməli 1 saniyə bir dəqiqə. Aha. Burdan 1 metr böl saniyə nədir? Yəni 1 1 saniyə bu ə, nədir? Avtomobil 25 metr yol gedir. Bizə nə tə lazımdır? 1 saat, yəni 3600 saniyə. Nəçə metr yol gedir? Birinci çevirək, bir daha deyim. Metr saniyəni kilometr saatə çevirmək istəyirəm. Düzdür? Deyirəm 1 saniyəyə 25 metr gedirsə, 3600 də nə qədər gedər? 3600-ü vururam 25-ə, eləyər 90000 metr. Məndən də kilometr eləməliyəm bax, 3 sıfırı silirəm. 90 kilometr. Deyirəm 1 saatda 90 kilometr gedirsə, deməli sürəti nə qədərdir? 90 kilometr saat. 3 saat hər ikisi də yoldu olubdu. Kəhər ləkən arasında məsafəni istəyir. Yenə müəllimlər, 83-ə vururam 240. 93-ə vururam 270. 240-la 270-i toplayaram. Eləyər 510. Və ya 80-lə 90-ı toplayaram 170, 3-ə vururam 510. Yəni iki yolla da işləyə bilərik. Əsas burda şərt metr saniyəni kilometr saatda çevirmək. Ona də yenə həmişə kimi tənasübümüzü qrup rahatlıqla çeviririk. 87. Eyni bir nöqtədən eyni zamanda matasikletçi və e, avtomobil əks istiqamətə hərəkət edir. Burdan olub matasikletçi, burdan da avtomobil çıxıbdı. 5 saat hərəkət eləyiblər. Avtomobilin sürəti 83 km/saatdır. Ümumi məsafəm 580 kilometrdir. Məndən motosikletin sürətini istəyir. Deməli, 1-ci 83-ü vuraram 5-ə, 415. Bu avtomobilin getdiyi yol. 580-dən çıxaram 415-i. 165 kilometr. Bu isə motosikletin getdiyi yol. 165-i də bölsəm 5-ə, eləyər 33. Deməli, motosikletin sürəti nəçə olur? 33 kilometr saat. 88-ə keçək. Eyni məntiqdən, eyni zamanda, əks istiqamətdə sürətləri 8v və 7v olan 2 maşın hərəkətə başladı. Yəni v burada sizi çaşdırmasın müəllimlər, fərqi yoxdur. V çaşdırırsa 8x7 iksi yaza bilərsiniz. Eyni qaydə ilə hər iki t eləyəcək. Birinin sürətini yazıram 8v, digərinin sürətini yazıram 7v. 3 saat yolda olublar, ümumi məsafəmdə 315 kilometrdir. Məndən beyisdir. 1-ci yətiyə necə tapıram? 8V 3-ə vururam 24V. 7V 3-ə vururam 21V. Düzdür? İkisi bir yerdə 315-i verməməldi. 24V + 21V = 315. Bu deyir 45V = 315. V də bərabərdir. 315-i bölsək 45-ə eləyər 7. V-i tapdım 7, müəllimlər. Yebəndim. Bizim məndən istəsəydi sürətlərin tap. 8-i 7-yə vura bilərəm 56 km/saat. 7-ni 7-yə vurardım 49 km/saat. Yəni V olanda bu sizi çaşdırmasın. Bir daha deyim. V əvəzinə X də yaza bilərsiz. Qayda eynidir. Sonra keçək müəllimlər. 89 Eyni məntəqədən sürətləri 60 km/saat və 48 km/saat, 2 mətəsklet eyni zamanda əks istiqamətə hərəkətə başladı. 4 saat sonra mətəskletçilər arasında məsafə nə qədər oldu? Artıq şəklin çəkməsən, çəkmədən də müəllimlər tam rahat həll edə bilərik. Sürətləri topluyuram. Vururam zamanımı. 60-ın üzərinə gəlsəm 48 * 108 vursam 4-ə eləyər 432. Yəni yəbəl. Sonra 90-a baxaq. A məntəqəsindən sürəti 70 km/saat olan avtomobil və sürəti 55 km/saat olan mopedçi əks istiqamətdə eyni anda hərəkətə başladılar. Avtomobil 6 saat, mopedçi 8 saat hərəkət edib, gedicəkləri məntəqələrə çatdılar. Məntəqələr arası məsafə nə qədərdir? Bu olsun. Avtomobil Bu olsun matasikletçi. Avtomobilimin sürəti 55 km/saat. Avtomobilimin sürəti 70 km/saat, matasikletçinin sürəti 55 km/saatdır matasikletçi. Avtomobildə 70 km/saat. Deməli, sonra avtomobil 6 saat gedib Mototsikletçi gedib 8 saat məndən ümumi məsafəni istəyir. 70-i vuraram 6-ya 420 km gedir avtomobil. 55-i vuraram 8-ə 440 km gedir mototsikletçi. Ümumi məsafə 420-i ilə 440-ı da toplayaram, eləyər 860 km. Yəqin ki 860dur, bəli. 860 kilometr. Yəni, Yenə-yenə də deyir müəllimlər, yol eynidir. Məs e, burda niyə 70-dən 50-ni toplayıb 8-ə vurmadım? Çünki eyni bir zamanda hərəkət edə bilimlər. Hamsını, ikisini də ayrı-ayrılıqda getdiyi yolları tapdım, sonra cəmlədim. Onun üçün şəkillə işləmək daha səmərəlidir. Gəlin müəllimlər 91-ə baxaq. Yenə A şəhərindən əks istiqamətdə iki maşın düşür. 6 saatdan sonra avtomobillər arasında qalan məsafə eyni zamanda değildiyi üçün tez ikisinə də 6 saat yazıram. Ara məsafəm 924 km. Birinin sürəti 89 km-dirsə, digərinin sürəti nə qədərdir? Tapaq. Yenə 89-u vururam 6-ya, birinciyin getdiyi yol 534. İkinci, ümumi məsafədən 924-dən çıxıram 534-ü, ikinciyin getdiyi yolu tapara 390. 390-ı bölərəm 6-ya, ikincinin getdiyi sürəti tapıram. 65 km/saat. Olur, C bərabərdir. Digər səhifəyə keçək. Qaşərlərdən eyni vaxtda eyni istiqamətə hərəkət edən atlardan biri 8 km/saat, o biri e, o birinin sürəti 11 km/saatdir. 4 saat sonra onlar arasındakı qalan məsafə onlar arasındakı məsafə neçə kilometr olacaq? Yenə müəllimlər, eyni yox. E, Nəyin edirik? Baxıram ki, sürətlər verib bir də zaman verilib. Düzdür, məndən məsafəni istəyir. Bir də şəklimi çəkmirəm. Mən dedik nədir? Sürətləri topluyuram, vururam 4-ə. 19-u da 4-ə vursam eləyər 76 C bəndi. 93-ə keçək. B məntəqəsindən eyni zamanda əks istiqamətə avtobus və miniş maşını ora düşdü yazaq bu avtobus fərqli olanda da müəllimlər adlarını yazaq bu avtobus bu da miniq maşını avtobusun sürəti 25 km/saat miniq maşının sürət bundan 3 dəfə çoxdur yəni 25-i vuraram 3-ə 75 km/saat da miniq maşının sürətidir yenə 2 saat sonra onlar arasındakı məsafəni istəyir 25-i 2-yə 50 75-i 2-yə 150 50 ilə 100-ü toplayıram 200. Və ya 25 ilə 75-i toplayıram. 100 vururam 2-yə eləyər 200. 93-də olar. C bərabərdir. 94-ə baxaq. Amantikəsindən eyni zamanda ext istiqamətdəki qatar yola düşdü. 4 saatdan sonra birinci qatar 240 km, o biri isə bundan 40 km çox yol getdi. Qatarların sürətləri cəmini tapın. Cəlin tapaq. Deməli, hər ikisi eyni zamanda hərəkət ediblər 4 saat. 1-ci qatar 240 km gedib. O biri qatar bundan 40 km çox, yəni nə qədər gedib? 240-ın üzərinə 40 gələrəm. 280 km. Qatarların sürətləri cəmlənir. 240-ı 4-ə bölərəm. 60. 240-ı 280-i 4-ə bölərəm. 70. Birin sürəti 60, birin sürəti 70 km/saat. Cəmi nə edir? 60-la da 70-i toplayıram, eləyər 130 kilometr saat. Keçək məlumatlar. 95-ə. Cətdən eyni zamanda əks istiqamətdə avtobus və mini avtomobil yola düşdü. Avtobusun sürəti 67 kilometr saat, avtomobilin sürəti isə bundan 27 kilometr saat çoxdur. Neçə saatdan sonra onlar arasındakı məsafə 647 kilometr olacaq. Deməli, birinin sürəti neçədir? 67 km/saat. Digərinin sürəti bundan 27 çoxdusa, 67 ilə 27-ni toplasaq eləyə 94. Məndən zamanlarını istəyir. Eyni zamanda dediyi üçün hər ikisinə x qoyuram və 644 km ümumi yol. Tənliklə də işləyə bilərik, müəllimlər. 67-nin x-ə, 67x, 94-ün x-ə 94x yazaram 67x + 94x = 644 94 ilə 67-ni toplasam 161x = 644 x də bərabərdir 644-ü bölsəm 161-ə eləyər 4 Deməli 4 saatdan sonra görüşərlər. Tənliqsiz eləmək istəyirsinizsə, müəllimlər, düsturla eləmək istəyirsinizsə, yazaraq S = V1 + V2 * t. S nətcədi? 644 = V1-im 67, V2-im də 94 * t. Burdan da yenə 644-ü bölərək 161-ə. Yəni yol cavab eynidir, sadəcə müxtəlif yollarla tapa bilərsiz. 96. Şəhərdən eyni zamanda əks istiqamətdə sürətləri Eyni olan iki qatar yola düşdü. Qatarlardan biri 7 saat, digəri 5 saat oldu oldu və nəticədə qatarlar arasındakı məsafə 600 km oldu. Qatarların sürətini tapın. Burada də müəllimlər yenə də təhlillə dəhilləliyə bilərsiz üsullarla. Çəkirəm. Məsafəm 600'dür. Qatarın biri gedib 7 saat, biri gedib 5 saat. Sürətləri eyni deyir. Ona görə hərkisə sürətini x qoyur. Birincinin getdiyi yol 7x, ikinciyin getdiyi yol 5x. 7x ilə 5x-i toplayaram, 12x bərabərdir 600. x də bərabərdir 600-i 12-yə bölsəm 50. Və ya müəllimlər yazaram S bərabərdir V1 + V2 vur T. Burdan da məsafəni yazıram 600. Sürətlər eyni olduğu üçün bilmirəm, yazıram x + x e, vur Bir dəqiqə. T neçədir? Bir dəqiqə. Burda bir dəqiqə müəllimlər. Zamanlar fərqli verilib, yazarıq. Bu düsturluğu yox. Bərabərdir V vur T1 + T2. O da bərabərdir X vur 5 + 7-yə. X-i də tapsam eləyər 50. Yəni düsturla da işləyə bilərsiz. İşte, nədir? Şəkildən də işləyə bilərsiz. Fərqi yoxdur. Cavab 50 olar. 97-yə baxaq. Eyni məntəqəsində eyni zamanda, aksiq məntəqədə sürətləri eyni olan iki avtomobil yola düşdü. Avtomobillərdən biri 6 saat, isə ə, digəri isə 3 saat yol oldu. Avtomobillərdən biri o birindən 123 kilometr az yol getmişsə, avtomobillərin sürətini tap. Bu zaman müəllimlər ümumi yolu vermir. Mənə deyir ki, biri birindən bu qədər az gedibdi. Bu zaman yeniyəm. Mən baxıram ki, aradakı məsafəm düzdür, bir 122 kilometrdir. Düzdür? Bir-birindən 122 kilometr az gedib. Tez saat fərqinə baxıram. Bəs neçə saat e, deməli az yol gedibdi? 6-dan 3-ü çıxıram. 3 saat az. 123 kilometr az yol gedib. 3 saatda yol gedib. Düzdür? Burdan da 123-ü bölərəm 3-ə, eləyər 41 kilometr saat. Nə zaman belə bir tip məsələlər çıxsa, mənim dediyim aradakı məsafə fərqini verər, zaman fərqini verər. Bu zaman həmişə digərinin də fərqi ilə işləyin, ən asan yolu budur. 97-yə baxaq. 98 Aralarındakı məsafə 98 28 km. İki şəhərdən eyni zamanda əks istiqamətdə iki motosikletçi yol düşdü. 6 saatdan sonra motosikletçilər arasında məsafə 904 km oldu. Birinin sürəti 79 olarsa, o birinin sürətini tap. Tapaq. Deməli, 6 saat yolda olublar. Ümumi məsafəm 904, motosikletçilər arası məsafə 28. Birinin sürəti 79'dur. Mənnə digərinin sürətini istəyir. İcimiz. Bir matasikletçilərdən birinin yolunu tapmaqdır. 79 6-ya vuraram. 474. Sonra ikincinin getdiyi yolu necə taparam? 904-dən birinci çıxaram. Birincinin getdiyi yol yəni 474-dür. Sonra çıxaram aralarındakı məsafəni. Qalır 402. 402-ni də 6-ya bölsəm eləyər 60 deməli birinciyin sürəti 67-dir. Yəni məmələr, bu qarşı-qarşı, ikisində də yol eynidir. Birinci verir, ikinciyin sürətini soruşmur. Birincinin getdiyi yolu tapıram. Ümumi məsafədən çıxıb ikinciyin getdiyi yolu tapıram, sahadına bölüb sürətini tapıram. 99-a baxaq. Aralarındakı məsafə 8 km olur. 2 stansiyadan eyni zamanda əks istiqamətə. Sürətləri 63 və 71 km/saat olan 2 qatar yola düşdü. Nəçə saatdan sonra bu mätasəkercilər arasındakı məsafə 593 km olur. Yenə müəllimlər eyni qayda. Ara məsafə 594. Maşınlar arası məsafə İstansiyalar daha doğrusu arası məsafə 58. Birinin sürəti 63, digərinin sürəti 71. Eyni zamanda da hərəkət ediblər mərmələr. Ona görə zamanların hər kisinə deyirəm x. Birinci nə qədər yol gedər? 63x. İkinci nə qədər yol gedər? 71x. Düzdür? Ümumi üçünün cəmi 594 deyil. Mən birinci x-lərimi toplayım, təs hesablayım. 63-ü və 71-i toplayıram. 134x +58 bər = 594. 134x = 594-dən çıxaram 58-i 536. 536-nı da bölsəm 134-ə eləyə 4. Deməli, 4 saat sonra görüşəllər. Daha doğrusu, 4 saat sonra aralarındakı məsafə 594 olacaq. Və ya müəllimlər, tən istin şəkilsiz necə işləyə bilərsiniz? Birinci, ümumi məsafədən ara məsafəni çıxaram. Taparam görüm ikisi arasında məsafə nə qədərdir. Yəni daha doğrusu, ikisi bir yerdə nə qədər yol gedib? Eləyər 536. Sürətlərini toplayaram. Və məsafəni sürətlər cəminə bölüb samanını tapar. Yəni 594-dən 58-i çıxıb çıxı tapıram ki, bu ikisi bir yerdə nə qədər yol gedib. İkisinin bir yerdə sürəti nə qədərdir? Məsafələr fərqini bölürəm sürətlərinin cəminə. Alınır cavabımız 4. 100-ə baxaq. Aralarındakı məsafə 73 kilometr olan iki məntiqədən eyni zamanda ehtiqamətdə sürətləri 61 və 71 olan iki matas keçiyə düşdü. 5 saatdan sonra bu iki stansiyalar arasında məsafə nə qədərdir? Stansiyalar arası məsafə, məntəqələr arası 73-dür. Birinin sürəti 71-dir, digərinin sürəti 61-dir. 5 saat yolda olublar. Məndən ümumi məsafəmi istəyir. Tez müəllimlər 71-i 5-ə vurub birinciyin getdiyi yol tapıb 61-i 5-ə vururam. 2-ciyin getdiyi yolu tapıram. Ümumi məsafəni necə tapıram? Üçünü də toplayıram. 1-ciyin getdiyi yol + 73 ikisi arasında məsafə + 2-ciyin getdiyi yol. Cavabımız eləyər 730. Bir dəqiqə. <laughs> 33, yəni 100 dollar A bəndi. Sonra 101 Aralarındakı məsafə 20 kilometronun iki stansiyanın eşq istiqamətində A qatarı və B qatarı ilə düşdü. A qatarı B qatarın 3 saat əvvəl yola düşdü. B qatarı 2 saat keçdikdən sonra onlar arasındakı məsafə 460 oldu. A-nın sürəti 60-dır. B-nin sürətini tap. Şəklimizi çəkək. Bu olsun A qatarı, bu olsun B qatarı. Başlayaq. Aralarındakı məsafə stansiyanın 20-dir. Ümumi maşınlar arası, 400 qatarlar arası 460-dır. A qatarının sürəti 60 idi, məndən B qatarının sürəti istə. İndi nə deyir? Deyir A qatarı yola çıxdı. Düzdür. A B-dən 3 saat əvvəl çıxıb. Yəni A yola çıxıb, 3 saat keçib B qatarı yola çıxdı. Bundan da 2 saat sonra bu ikisi görüşüb. A qatarı görüşməyib daha doğrusu, məntiq aralarındakı məsafə 460 oldu. Çünki əks istiqamətə gedir. A qatarı gəlib C-dənə qədər istədiyi yerə. Neçə saat oldu? 3 əvvəl, 2 sonra. 5 saat. B qatarının 3 saat yoldu olub. 2 saat. İndi 60-ı 5-ə 300. A qatarının getdiyi məsafə. 460-dan 300-ü çıxıram 160. 160-dan da 20-sini çıxıram 140. İncinin getdiyi yol, yəni B qatarının getdiyi yol 140-ı da 2-yə bölərəm 70 km/saat. Budur elə A bəndi. B qatarının sürəti Əsas burda da müəllimlər yenə də deyirəm, eyni bu tipli məsələlər qarşı-qarşı hərəkətdə də var. Zamanlarına fikir verirsiniz. Əsas odur. Aralarındakı məsafə 53 km olan iki stansiyadan əks istiqamətdə iki qatar yola düşdü. 1-ci qatar 2 saat əvvəl yola düşmüşdü, 2-ci qatar 80 km getdikdən sonra. Onlar arasındakı məsafə 445 km oldu. 2-ci qatarın sürəti 40 olarsa 1-ci qatarın sürətini tap. Bir şəklimi çəkirəm. Və verilənləri yazım. Bu mənim birinci qatarım olsun, bu da mənim ikinci qatarım. Stansiyalar arası məsafə 53-dür. Ümumi məsafəm 445-dir. Birinci qatar 2 saat əvvəl yola düşüb, deməli birinci qatar daha çox yol gedib. İkinci qatar 80 kilometr gedir. Onlar arasındakı məsafə 445 olur. İkinci qatarın sürəti də 40 km/saat. Eyni zamanda demirə 1-ci 2-ciyidən 2 iki saat əvvəl yola düşür. Mən baxıram ki, şəkilmə müəllimlər, mən 2-ci qatarın sahadını tapa bilərəm. 80-ni 40-a bölərəm, deyərəm 2-ci qatar 2 saat yolda. Mənə də deyir ki, 1-ci qatar 2 saat əvvəl yola düşüb. 1-ci qatar 2-ciyidən 2 iki saat əvvəl yola düşüb. 2-ci qatarda 2 saat gedibsə, 1-ci qatar neçə saat yolda olur? 4 saat. İndi mən 1-ci qatarın 1-ci məsafəsini tapım. 445-dən çıxaram 80-ni, bir də 53-ü eləyə 312 kilometr. Onu da bölərəm 4-də taparam 78 km/saat. İkinci qatarın sürəti. Keçək müəllimlər 103-ə. Aralarındakı məsafə 37 kilometr olan iki məntiqədən eyni zamanda eyni istiqamətdə iki avtomobilə yol alışdı. 6 saatdan sonra onlar arasında məsafə 397 kilometr oldu. Birinin sürəti digərin sürətindən 4 km çoxdur. Yenə e, əks e, qarşı-qarşıya da bunlar hərəkət etmişik. Tənliyimizi qurab həll edirik. 6 saat oldu olublar. Birinin sürətini x, digərin sürətini x+4 yazıram. E, ara məsafəm 37-dir, ümumi məsafəm də 397. Başlayıram. Birincinin getdiyi yol x*6-ya 6x. İkincinincini getdiyuq. 6x-ə 6x + 6nü 4-də 24. İndi müəllimlər, bu üçünü də toplayıb 397-yə bərabər etməliyik. 6x 6x 12x + 37-ni 24-ü toplasaq 61 = 397-yə. Bir daha deyirəm, üçünü də cəmləyib 397-yə bərabər edirik. 397-dən çıxaram 61-ini. 12x = 336. 336-nı da bölərəm 12-yə. Eləyər 28. Gətirib qoyuram x-imin yerinə. Deməli birinci sürət 28-dir. Bura da 28, 28 yazsam, 28-in üstünə 4 gəlsəm nəticə eləyər? 32. Bizdən də eee Yavaş gedən avtomobilin sürətini istəyir 28 a bənd. Sürətli desək də 32-ni götürərəm. Fikir verin, 2 iki bəndin ikisi də var. Buna görə biraz diqqətli olmaq lazımdır. A məntəqəsində sürətlər saatda 70 metr və 90 metr olan 2 avtomobil verəsəcək. Eyni vaxtda əks istiqamət yolə düşdü. Neçə saatdan sonra onlar arasındakı qalan məsafə onlar 96. Baxıram, müəllimlər, ancaq sürətlər verib, məsafə verib. Necə zamanı taparam? 96-nı bölərəm sürətlərin cəminə. 96-nı da bölsəm 16-ya eliyər 6. 104. Yəbər. 105-ə baxaq. Eyni şərtdən eyni zamanda əks istiqamətdə beləsbət və matoskeçik yola düşdüm. Deyək buranı silim, burada yazım. Bu olsun velosipedçi, bu da olsun motosikletçi. Motosikletçinin sürəti velosipedçinin sürətinin 3 dəfə çoxdur. Motosikletçi 3 dəfə çoxdur. Velosipedçiyə x, motosikletçi 3x yazdım. Hər ikisi 3 saat yolda olubdu. Ümumi məsafəm də 144 kilometrdir. X-i 3-ə vururam, 3x. 3x-i 3-ə vururam, 9x eləyir. Düzdür? Ümumi ara məsafəm də, yoxdur, yəni stansiyalar arası məsafə verilmir. 3x + 9x = 144-ə. 12x = 144-də. x də bərabər eləyir 12 km/saat. Məndən nə deyir? Motosikletçinin sürətini tap. Mənim tapdığım 12. Baxıram ki, velosipedçinin sürətidir. Məndən motosikletçisidir. 3-ü də 12-yə vururam eləyir. 36 km/saat. A bəndində biz də deyirəm müəllimlər. Cavabı 12 almışıq. Baxıram, bəhtdə 12 var. Çox məlumət olur. Tez bəndi işarələyir. Həmişə, məsələni həll edib bitirəndən sonra, yəni x-i tapandan sonra və ya cavabı tapandan sonra həmişə qaydın bir də sonuncu sualı oxuyun. Görün, sizdən məsələnin sonuncu şərti nə istəyir. Deməli, oldu 100. Necə deyilik? 105, 105-də də, də. a b. Sağ olun müəllimlər.